dostlar, tamaşaçılar, akşamınız xeyir olsun. Türkiyənin ən böyük açıq hava gecə klublarından biri olan Summer Garden'dayıq. Bura Alanya'nın ən böyük, Türkiyənin isə ən öndə gedən gecə klublarından, tanınmış gecə klublarından biridir. Və hər gün açıq olur. Alanya Konaklı məhəlləsində yerləşir. Demək olar ki, bütün otellərdən hər gün gənclər, insanlar bura əylənməyə axın edirlər. Müxtəlif konsert proqramları təşkil olunur. Məşhur DJ-lər, müğənnilər burada konsertlər verirlər. Baxın, Mur da bura gələcək, digər müğənnilər, DJ-lər. Bura Summer Garden'ın giriş hissəsidir. Hələ saat 1-dir, saat 4-ə qədər hər gün bura fəaliyyət göstərir. İnsanlar otellərdən, müxtəlif avtobuslarla bura gəlirlər. İndi isə yavaş-yavaş aşağıya doğru sizə göstərəcəm. Bura haqqında keçən il bizim geniş videomuz var idi. Bu ildə yolumuz bura düşdü və sizi burayla tanış edirik. Bu buranın adi haldır, hər gün burada bu qədər insan olur. Yuxarılar VIP lojalardır, ikinci mərtəbələr. Yeah.
Dostlar, bununla da sizinle sağollaşıram. Gələn videolarda görüşənə dək sağ olun, var olun.